Bugünə kimi birinci sinifə qəbul üzrə 42 mindən çox uşaq elektron qeydiyyatdan keçib. Bu isə paytaxt üzrə qəbul proqnozun 90%-dən yüksək göstəricisidir. Qeyd edək ki, məktəb tərəfindən sənədlər hər həftənin 5 və 6-cı günləri saat 11-dən 16-ya dək qəbul edilir. Artıq məktəblər tərəfindən 30 mindən çox uşağın sənədi qəbul edilib. Elektron qeydiyyat imkanı olmayan valideynlər üçün 50 məktəb ayrılıb. Bakı şəhər üzrə 50 ümumi təhsil müəssisəsində alternativ qeydiyyat mərkəzləri fəaliyyət göstərir. Alternativ qeydiyyat mərkəzlərinə müraciət edən valideynlərin övladlarının sənədləri elektron portala daxil edilir və onlar elektron şəkildə qeydə alınırlar. Alternativ qeydiyyat mərkəzi kimi paytaxtda fəaliyyət göstərən 50 məktəb paytaxtın bütün rayonlarını əhatə edir.